Dekabr ayının 24-dən 25-dən keçən gecə dünya katolikləri məhz katolik təqvimi ilə İsa Məsihin mövludu gününü qeyd edirlər və bu təbii ki, bayram Azərbaycanda da, Azərbaycan katolikləri tərəfindən hazırda qeyd olunur. Bakıda yerləşən müqəddəs Məryəm Ana, yəni daha dəqiq desək, Məryəm Ana kilsəsində bu məqsədlə xüsusi bayram ayını messası icra olunur və qeyd edək çox iki maraqlı məqamı. Əvvəla, bildiyiniz kimi, ölkədə mövcud olan sərt karantin rejimi və karantin rejimi ilə əlaqədar əlbəttə ki, ibadət yerlərində demək, yığıncaqlar, kütləvi şəkildə ibadətlər qadağan edilmişdi. Yəni, müəyyən qədər sərtləşmə var idi, amma artıq yumşalmalardan sonra ilk dəfədir ki, bax, gördüyünüz bu kilsədə artıq demək, Milad bayramı qeyd olunur. İkinci maraqlı fakt ondan ibarətdir ki, Heydər Əliyev fondu bu il bir sıra demək, dini konfesiyalara məxsus məkanların yenidən təmiri, restorasiyasını həyata keçirdi. Onlardan da biri məhz hazırda dayandığımız bax, bu katolik kilsəsidir. Və katolik kilsəsi təmirdən sonra və post-pandemiya dövründə ilk dəfədir ki, bu qədər ziyarətçi ilə Milad bayramını, yəni ümumiyyətlə ibadət qeyd edir, ibadət icra edir, ayin icra edir və əlbəttə ki, müəyyən şərtlərə görə, yəni 50% ibadətçilərin gəlməsi şərti ilə bu səbəbdən birinci ayın saat 7-də başlayıb, ikinci ayın isə saat, bax, gördüyünüz kimi 8-də başlayıb və davam edir. Qeyd edək ki, messa həm rus, həm ingilis dillərində aparılır.